Salam əziz izləyicilər, əziz dostlar. Bugün bir dənə Niva gəlmişdi bizə təmir eləməyə. Seymur usta təmir eləyirdi. Və avtomobilin sahibi təklif eləyib ki, avtomobili satıram 40 minə. İl neçədir? 2011? 2011 injektor. İnjektor 2011. Sastayana da belədir. 40 min nə qədər elə bizim pulla? 1000 manat. Aşağı da verir. Hələ biraz dirəşsək. Aşağı da verir, amma çox təəssüflər olsun ki, Azərbaycana keçirtmək olmur bunu, bu ildə maşınları. Baxın. 1000 manata Azərbaycanda heç çürük bir 0.1 dalmaq olmur. Yüngül var, pastanın yerləri var. Mühəriki, karobkası, heç bir problem yoxdur, mostunda. Heç bir problem yoxdur. Salon da bu formada. Hələ bort kompüterə qoyublar. Dalında da bir boyut təkər var. Hamısını bir yerdə satır belə bir formada. 40 minə. Hələ 30 minə dalmaq olar. 700 minə dalmaq olar hələ. Ev kim? Azərbaycanı kəsilmək oldu. Yerə belə bir ürək ağrıdan bir videoydu. Ki nəhayət Azərbaycanda bunu heyf ki bunu buradan Azərbaycana aparmaq olmaz. İmkan olmayan insanlar alıb dağda, dərədə polnu sürə bilərdilər. Diqqətinizə görə çox sağ olun. Sağ olun. Videolarınızı bəyənin, sosial şəbəkələrdə paylaşın.